34 il bundan öncə məhz bu tarixdə qanlı Sovet ordusu Azərbaycan ərazisinə müdaxilə etdi və Bakının mərkəzində sözün əsl mənasında bəşəri cinayət törətdi. 19-dən 20-sinə keçən gecə Bakı şəhərinə daxil olan ruslardan və ermənilərdən ibarət dəstə Bakının mərkəzində öz haqqını, öz azadlığını, öz özgürlüyünü tələb edən dinc insanlara qarşı əhliyyam törətdi. Və təbii ki, həmin hadisə o dövrdə bütün dünyaya çatdırılma kimi bir imkandan məhrum oldu. Ona görə ki, Azərbaycan televiziyasının enerji bloku partladıldı, eyni zamanda tam şəkildə Azərbaycandan informasiyanın kənara çıxarılmasına maksimum dərəcədə maneə törədildi. Ancaq buna baxmayaraq, o dövrdə Azərbaycanın fədakâr jurnalistləri Azərbaycan həqiqətlərini məs BBC üzərindən dünyanın müxtəlif ölkələrinə çatdıra bildilər. Hətta bir maraqlı faktı qeyd edeyim ki, o zaman 20 yanvar hadisələri ilə bağlı ilkin məlumatlar Mingəçevir şəhərinin mərkəzində yerləşən 9 mərtəbəli binanın üzərindən radio dalğa vasitəsilə ötürülüblər. Bəli, bunun üçün Azərbaycanın bütün bölgələrində insanlar 20 yanvar hadisələri ilə bağlı kəskin şəkildə öz etirazlarını ortaya qoydular. Və təbii ki, həmin dövrdə xalqımıza qarşı törədilən bu qətliam o dövrdə azərbaycanlıları çox ciddi şəkildə narahat edirdi və azərbaycanlılar bu törədilmiş qətli necə deyərlər həzm eləyə bilmirdilər və müxtəlif ərazilərdən müxtəlif bölgələrdə bununla bağlı insanlarımız tərəfindən təpriqlər ortaya çıxırdı və təbii ki ən önəmli detallardan biri məs 1990-cı ildə o zaman Rusiyanın müxtəlif ərazilərində hərbi xidmətdə olan azərbaycanlılardı istəsrabi kimi, istərsə də müxtəlif vəzifələrdə, hərbi vəzifələrdə çalışan şəxslər. Və təbii ki, o dövrdə ən önəmli hadisələrdən biri kimi də məs Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin o dövrdə təpkilərə, təzyiqlərə rəğmən Azərbaycan səfirliyinə gəlməsi və rusların törətdiyi bu bəşəri cinayətə kəskin şəkildə etiraz etməsi oldu. Heydar Əliyevin məzəhin çıxışından sonra təbii ki, Azərbaycanlılar da bu və ya digər formada müxtəlif sahələrdə çalışmalarına rəğmən ruslara və həmin ötürədilən bəşəri cinayətə öz etiraz səslərini ucaltdılar. Və təbii ki, bütün bunların hamısı həmin dövr üçün çox ciddi bir cəsarət tələb elirdi. Belə şəxslərdən biri də uzaq Rusiyada hərbi xidmətdə olan gənc əsgərin Azərbaycanlıları ətrafına toplayaraq Həmin dövrdə Rusiya siyasi rejiminin, Sovet rejiminin Azərbaycanın qarşı həmin o qanlı əməlinə etiraz etməyə oldu. İlə i̇ndi təqdim edəcəyimiz qonağımız da məhz həmin hadisələrin şahidi və həmin etirazların birbaşa önündə gedən o vaxtlar gənc Azərbaycan əsgəri idi. O 20 yaşında rusların törətdiyi əmələ qarşı etiraz elədi. Bəs o dövrün Sovet rejimi, o qanlı rejim bu məsələlərə hansı cavabı verdi? Hansı addım atdı? Elə məhz canlı şahidimizin dilindən onu sizə təqdim edəcək qonağımız 1-ci Qarabağ savaşının qazisi, eyni zamanda təqaiddə olan polis mayoru, 1990-cı illərdə uzaq Rusiyada xidmət aparmış və Sovet Rusiyasına qarşı öz kəskin etirazını ucaltmış İlqar Əliyevdir. İlqar mə'əm, xoş gördük. Hər vaxtınız xeyir olsun. İstərdim qayıdaq 34 il bundan əvvəl baş verən həmin hadisələrə. Və siz həmin dövrdə bir əsgər kimi e, qulluq elədiyiniz hərbi hissədə məs Azərbaycanə yönəlik bu qətliyama qarşı etiraz səsi qaldırdınız və sizin etirazınız təbii ki, o zaman ki Sovet rejiminin hərbi dairələri tərəfindən və siyasi hakimiyyət tərəfindən heç də bir mənalı qarşılanma bilməzdi. Gəlin o dövrə bir nəzər salaq buyurum. Deməli 1990-cı ildə əvvəllər həm birlərdi, yəni hər axşam saat 10:00-da bu Novesti proqramı verilirdi. Bu yaşlı təbəqələr bilmir, bilər. Novesti proqramla baxdıq ki, yəni Azərbaycanda 23 -si yanvarda qətliəm törənmişdi. Mən də həmin vaxtı 1500 əskər olan bir diviziyada xidmət edirdim. Mən həmin vaxtı orada stasion rota deyirdilər. Mən bir rotanın, rota keçin stasion rotası idi. Və bütün azərbaycanlarımı, Azərbaycan qardaşlarımızı, hər bir rayondan oğlan, hər bir şəhərdən oğlan azərbaycanlıları başıma toplayarkən bildim ki, nə Azərbaycanda belə bir qətiyyəm törənibdi xalqımıza qarşı. Yəni biz həqiqətən elə bildik ki, bir bakıda yox, Azərbaycanın bütün regionlarına bu vəziyyət yarınıbdı. Və mən uşaqlara cavab sonradan mən eşittim. Onlar hamısı bu günlərdə yəqin ki, mən tanıyırlar. Yəni bilirlər, çoxların əlaqəm var. Yəni mən göstəriş verməyimlə bunlar da məndən barar. O 370 nəfər Azərbaycanlı qoşuldu mənim bu ağ səsime və başqaldılar məndən barar. Bunlar addanma, addanmamağa. Yəni neçə günlər biz e, çörək e, səhər, günorta, axşam yeməyindən imtina etdik. Bütün narayətdən, Karol'dan, bütün partlardan, Stalov amaliyətindən bütün Azərbaycanlılar, yəni məndən birlikdə bütün bu rejimdən demək olar ki, imtina etdilər. Və məndən baravarda bu, bu addımlar atarkən ayın 21-i, 22-si, 23-ü, yəni General Mayor Boldiyev var, divizyonun korpusun komandiri idi. Ona məlumat çatdırdılar. İkinci Azərbaycanlılar burada bir-birini görüb deyimsiyanvarla bağlı. Ona görə də mənə bir tez bir zamanda göstəriş verdilər. Məni apardılar generalin yanına. O generalin yanında orada xoşa gəlməz hərəkətlər, söhbətlərdən sonra məni oradan da birbaşa yolladılar. 40 dərəcə məruz, Çita şəhəri ullanıldı. Çi tamam bilirsiniz, Buryatiya söyü olan yerdir. Xloru tökdülər hardasa 1-2 santi qalınlığında xloru tökdülər. Bir 15 dəqiqədən sonra şlanğı buraxdılar, çünki o qapının qalınlığı bəlkə də bu qalınlıqdadır. Qapın arasından suyu buraxdılar. 5 gün gecə gündüz mən yuxu yatmadan pis bir vəziyyətdə suyun içində mən orada o xlor suyun içində qaldım. Və bunlar Mən çıxandan məndən 5 gündən sonra Müdafiə Naziri o vaxta Yazov var idi, Rusiyanın Müdafiə Naziri, birbaşa Müdafiə Naziri ilə neçə nəfər hərbi təchizat əməkdaşları gəldi və məni oradan çıxartdılar. Və mənim orada izahatımı almağa başladılar. Bunlar bir-bir artıq çox sual. Soruş-sual başladı, başladı ki, bu işin arxasında kim durur, sizi kim öyrətdir, siz bu Rusiyan niyə görə eləyirsiniz? Mən də ona başa saldım. Dedim ki, biz özümüzün öz içimizdən gələndik. Yəni siz bizim xalqımızı qırırsınız, qətillər törədirsiniz. Yəni biz 15 müxtəlif respublikayıq. Yəni belə şeylər mümkün olan şey deyil, çünki biz bir bir dövlət sayılırıq. Yəni ona görə də siz bizim xalqı qırdığınıza görə biz sizə xidmət etməkdən imtina edirik. Və bunlar dördü də ardıcıl ayrı-ayrı mənim izahatım alandan sonra məni bu 300 metr içə olan samçəs var idi orada ospital mənə apardılar ora gecə yatdım səhər saat 6-da bir neçə nəfər öz millətlərindən yəni orada gəldilər məni öz yatdığım bu hansı kimi o, xəstəxanada yatdığım yerdə mənə qaldılar mənə güya məalicə məqsədi ilə güya mən pis vəziyyətdəyəm, yarım yəni 5 bu gündə bunlar məni iynə vurmaq istədilər. Halbuki həmin vaxtı milli tərkəsliyin həmin o 4 nəfərin ikisi həmin qolsu sal dedilər. İndi bunlar məni iynə vurub öldürmək məqsədləri öldürmək idimi və ya məndəyiləmək idi mi? Ya mən yəni bir ad verməlidilər. Yəni orada düşən dava, o qırğın, o içəridə o Palatada düşən dava, o qırılan şüşə imkan vermədi ki, onlar oyinə məni vursun və orada bütün o xəstələr o qırılan şüşənin səsinə ayldılar, o dejurn həkimdən belə hamısı ayrıldı, ayldılar və mənə imkan mən imkan vermədim ki, onlar mənə oyniəni vursunlar. Və mən qayıtdım, gəldim ki, gördüm e, mən oradan 18 gün təzədən bir də məni qaytardılar. Həmen qubbağa 18 günmən bir də qayıdandan sonra hətta mən onların o vaxtı tərkiz xidmətini mən bir daha gördüm onların gücünü. Hətta mən onları məni danışdıran insanları mən tanıya bilmədim ki, mənim danışdıran insanlar budur. Halbuki bunlar idi. Yəni onlar bizi danışdıran müddətdə mən tanıydım ki, məni danışdıran budur. Yəni bir paltarlarından tanıya bildim ki, mənim danışdıran şəxs bax bu gəlam Kerpevin, halkovnikidir. Yəni o vəziyyətdə məni Komsu partiyasına o vaxt üzvlüyündən namizədliyinlə vermişdilər, bir qabaqcıl çaşan rota kimi. Bunlar sildilər. Və getdiyimdən də dekabrın 18-i getdim. Məni sentyabrda pirkaz çıxan kimi məni getdim. Mən də 2 ay qavağa general məni buraxdı ki, çıx getdə bəlkə bu diviziyanın bu bu bölgənin qol adincələr. Həmin həmin o, o <coughs> siz bu o, etiraz səsinizi ucaltdığınız zaman sizləm bərabər o etraz elyan azərbaycanlıların hamısına qarşı onlar başladılar bu istintaq, dindirmə əməliyyat aparmalar, yoxsa əsas başçı kimi sizi hədəf götürdülər. Əsas başçı kimi birinci Allah rəhmətirlərinə rəhmətli Priyev Allah verdinin götürdülər. apardılar. Onunla bu da o zabit məni, kimi çalışırdı. Bəli, zabit kimi o vaxt o qərargah rəisi idi, kapitan idi, orada qərargah rəisi idi. Hətta bizlə bir yerdə On Allah verdi Priev yaxşı xatırlayıırdı. Yəni Allah verdi Priev ilə bir yerdə xidmət edir, zabit yoldaşı idi. Ermənistanın köhnə müdafiə naziri Seran Ohanyan da həmin bizim diviziyada xidmət edirdi. O da baş təqiqatçı idi, kapitan idi. Deməli, Qarabağ cinayətlərinin birvasitə əsas o o obrazlı şəkildə desək memarlarından olan şəxs həmin ərəfədə o hərbi hissədə qoyulur. Həmin hissədə və həmin günün elə mən çıxandan sonra Bizim diviziyada 76 erməni e, xidmət eləyirdi, 76 nəfər erməni xidmət eləyirdi. Yəni mən onlara qarşı o elədiyim hərəkətlərə görə burada, də indi burada efirdə hər şey demək istəmirəm. Mən çıxanda onların orada bir dənəsi diviziyadan mən görə bilmədim. Onları yəni könüllü şəkildə başqa hərbi hissələrə başqa hərbi hissələrə göndəriblər. Yəni yaxşı bir yığıl göndərdilər ki, bu da Azərbaycanlar sayı çoxdur, burada Azərbaycanla nümayiş edirlər. Və onu təşkilatlandırıb onlar tamamilə bizim diviziyadan çıxartmışdılar. Və hətta mənim başımda olan uşaqların hər birini də Şəmkirdə mahir var idi. Xeyli ağ insanlar var idi. Yəni biz deyək onlar ki, hamı məni dəstəkləyirdi orada. Mən də bunları dəstəkləyirdim. Yəni orada olan o insanlar sağ olsunlar. Yəni mənim bir kəlmə sözümə onlar neçə günlər ac qaldılar, susuz qaldılar. Bir siqaretdən başqa onlar səhər yeməyi, günorta yeməyi, axşam yeməyi üzü görmədilər. O vaxt heç kəsə pul yoxuydu. 90-cı il idi. 10000 km burdan uzaqda idi. Hər adamda pul yoxuydu. Onların səhər, günorta, axşam yeməyi siqaretlə olubdu. Və həmin müddətdə də o 1500 əskərin, o nə qədər zabit heyəti bir general qərargahda oturmaq şərti ilə orda nə qədər zabit var idisə hamısı karavatları qoyub qapının arxasında gecə bizlə baravar o 1500 soldatın içində zabitlər səhərə qədər kazanın falan şərait deyillər. O <On3> hmm. yaradılmışdı, o o vaxtı onlar orada bizlə baravar kubrikalarda yatırdılar. Bizlə baravar, bizim uşaqlarla baravar, çünki mən həmin vaxt içəridə oy idi. Yəni işkançalara məruz qalmışdım. Yəni bu kimi hallarda, yəni bu günləri mən həmin o vaxtlar mən Allah rəhmət eləsin. Mən 1981-ci ildə 11 yaşımda mən rəhmətli oğullara xidmət etmişəm 2 saat. Mən bizim məhəllənin ayaq tərəfində o misir pamığı deyirlər, onu əkmişdilər. Oradan ruslar gələr nə qədər onlar gözləmə şəraitini mən rəhmətli oğullara o vaxtı qulluq eləmişdim. 2 saat, 11 yaşım var idi mənim o vaxt. Yəni mən də indi başqa şey deyəndə tanışmaq istəmirəm. Yəni bilirdim kim belə bir liderimiz var. Yəni orada da bizi heç kim tanımırdı. Azərbaycan 90-cı ildə Buryatiya, nə bilir ki, Buryat bilirdi bilir ki, biz kimik. Ya Yakutlar idi, ya başqa-başqa millətlər idi. Ardansa Azərbaycan deyəndə ham başa düşür, belə başa düşənmirdi ki, bu Azərbaycan haradır? Amma biz Heydər Əliyev deyəndə ki, biz Heydərəm yerləri deyirdi. Başa düşdüm, bildim. Hə tanıdım, Heydərəm yerlərsiniz. Yəni o vaqtlarda bizi orada, yəni bir Azərbaycanı kim Heydər Əliyevə görə tanıyırdılar. Və mən bu günləri Cənəb Əli baş komandan İlham Əliyev minnətdaram ona görə ki, İlham Əliyev Pervi Pyotrun vəsiyyətini pozdu. Çünki Pervi Pyotr vəfat edəndən bir neçə gün qabaq vəsiyyət eləmiş eliyibdi ki, o kitabda da var. Mən özüm akademiyanı qurtarmışam, yəni. Vəsiət teleftdikin həmişə çalışın Orta Asiya dövlətlərinin Qafqaz arasında arasına intelleqa salıncın, qoym ümullar birləşsin. Bunlar birləşsə, yenə də Rus imperiyasını nəzarət altında olacaqlar. Nərman Nərmanov sual verirlər ki, sən niyə Azərbaycan xalqına 30%-ni verdin, 70%-ni verdin? Deyim mən 30%-ni vermədə 70%-ni saxlamağa qadir oldum. Və belə bizim dahi Alimlərimiz olub, dahi öngörücülərimiz olubdu və bu günlər mən İlham Əliyevə ona görə bayaq dediyim sözə görə İlham Əliyev minnətdaram ki, çox sağ olsun ki. Bu günlər İlham Əliyev Periv Piotrun vəsiyyətini pozdu. Və bizim bu gündə, bu çətin bir məqamda, bu şərqdə, qərbdə, cənubda, bu hal-hazırda gədən gedişatlarda bu gün bizə seçkilərdi İlham Əliyev lazımdı. Hazırlığa gedən birinci sərin uşağı ikincisinin uşağı gəlib burada bu gün də İlham Əliyevin yolunu davam edə bilməz. Bu siyasəti axıra qədər apara bilməz. Bu heçcür mümkün deyil. 69-dan hedayət edib bu millətə, bu dövlətə, bu Azərbaycançılığımıza, bu dövlətçiliyimizə rəhbərlik eləyir. Onlar artıq o kursun içindədirlər. Amma bu günləri seçkilərdə kimlərsə o 1-ci sinifə eləb gedən uşaq kimi, hazırlığın uşaqları kimi çıxır ortalığa ki, yəni bu günləri Biz hərəmiz bir nəfər kimi ali baş komandan İlham Əliyev cənabların arxasında birləşməliyik. Və bu siyasəti İlham Əliyev davam etdirməli və bu gün İlham Əliyev sağ olsun ki 44 günlü müharibədə 44 günlü mübaribədə həm jurnalistlər ilə döyüşdü. Xarici dövlətlər jurnalistləri ilə həmi, yəni mənim başıma gələnlərə görə mən bu sözü deyirəm. Həm Azərbaycan da ali baş komandanlıq eladı. Müzəffər ordu ilə, dəmir yumruqla düşmənlərin başın əzdidir. Avropa dövlətlərinin düşmənlərin başın əzdidir. Azərbaycan dünyanın mərkəzində yerləşir. Demək olar ki, bütün dünyanın gözü burdadır və Qarabağ dünyanın cənnəti deməkdir. Qarabağ dünyanın cənnətidir. Xankəndi, Şuşa, Qarabağ dünyanın cənnətidir. Mən bu gün orada gördüklərimə görə mən bunu danışıram. Mən bunu tam ürəklə, sığ ürəklə qəbul edirəm ki, bəli, bu günləri 7 fevralda biz hamımız bir nəfər kimi İlham Əliyevə səs verməliyik. 1-ci sinifin hazırlığına gedən uşağa yox. Biz İlham Əliyevin arxasında dayanmalıyıq və bugünkü bu çətin günlərimizdə də, bu ağır günlərimizdə də. Çünki hər tərəfimiz bilirsiniz ki, nə ilə, kimlərlə əhatə olunubdu. Gürcüstanla, Ermənistanla, başqa-başqa dövlətlərlə məna çəkmək istəmirəm. Yəni bu gün İlham Əliyev bizə həmişə daima lazımdır. İlham Əliyevin kursu, İlham Əliyevin siyasəti, Heydər Əliyevin siyasəti bizə həmişə lazımdır. Qanim, Ona görə Heydər Əliyevdən danışmışam, çox üzr istəyirəm. E, mən çıxışımın əvvəlində də vurğuladım ki, o zaman Heydər Əliyev Rusiya, yəni Moskvada yerləşən Azərbaycan səfirliyinə gəlib və təbii ki, o zamankı Sovet Rusiyasının Heydər Əliyevə olan münasibəti bəlli idi. Bir Bə necə deyirlər, həyatının risk atdı və orada çox kəskin şəkildə o zamankı Sovet Rusiyasını tənqid elədi. Və təbii ki, Heydər Əliyevin Bu cesaretli çıxışından sonra dünyanın müxtəlif ölkələrində onlar azərbaycanlılar da haqqsəsini qaldırdılar. Bəs Heydər Əliyevin həmin çıxışından sonrakı mərhələdə sizin də xidmət etdiyiniz hərbi hissədə o baş qaldıran etraz dalğaları necə deyirlər biri-birinin tamamlayıb bir-birinin ardınca gəlir. Və sonra istintaq aparılan zaman, sizi sorğu-sual elyən zaman, ə, sizi bu və ya digər formada Heydər Əliyevlə əlaqələndirmək, Al yenidən Heydər Əliyevə qarşı onlar müəyyən kampaniya aparmaqdan ötürü o faktorlardan istifadəyə cəhd edirdilərmi? Çox hörmətli inqilab müəllim, mən sizə bir şey əminəm ki, həmin vaxtı 23, hardasa 24-dür, məni 22-ci, 23-cü -22 günü bax, bu günlər məni general göstərişi ilə mən içəri saldılar. Mən sonrakı heç də xəbərim olmadı. Mən sonradan bildim, mənə çatdırdılar ki, rəhmetli Heydər Əliyev olundar, Moskvada Azərbaycan səfirinə ailə üzvləri bir yerdə gedəndən sonra da, yəni bunlar, yəni mənim də familiyam Əliyev olduğuna görə, yəni buna bir nəsə bir don geyindi məqsədilə. Nə isə mənim o işlərdən mən çərdi olduğuma görə Heç bir xəbərim olmayıbdı. Amma bircə onu bilirəm ki, mənim bu törətdiyim əməllərə görə, mənim bu Azərbaycançılıq elədiyimə görə, bu millətçiliyimə görə Müdafiə Nazirinin Yazovun tərəfindən Millitərkəz Nazirliyi tez bir zamanda çatdı və mənim başımı üstün aldılar və bütün bizim diviziyada kampaniyalar yaratdılar. Bütün hakimiyyəti diviziyada ələ aldılar bunlar. Hətta general Malvoldevin də bunlarla birlikdə bütün bu hakimiyyəti bunlar ələ aldılar. Bütün zabit heyəti o qazılmada yatdı. Bizlə mara var. Neçə gün. Yəni bu uşaqlarla uşaqlar da 1-2 man bulğu gətirirdi, biri nə bilim, nəsə gətirirdi. Hətta onu da qoymurdular. Aş, sus. Bir vəziyyətdə mən o işlərdən mənim xəbərim olub. Mənə sonradan çağırdılar. Həmin ki, o istintaq çapardılar, sizi sorğu-sual elədilər, izahatlar alınırdı. Onda sizin qarşınızda konkretən suallar qoyulub. Nə deyirdilər sizə? Siz hara gedəcəksiniz? Nə nə məqsədzisiniz? Fikriniz nədir? Yəni kimdir bu işlərin dalında duran? Hətta mən qrammatik yaza bilmirdim o순lunda. Hamımız birlikdə qrammatika vaxtı, məlum 19 yaşım var idi. Bir ləzgi gətirmişdilər, perəvodelilərdilər. Öyrəyirdi bu. Onların dediklərini bu perəvodelirdi. Mən o vaxtda da yəni mən onu bilmirdim. Çünki burada nə yazım, nə ayırım? Çünki mən çox bir bir həyəcanlı bir vəziyyətdə idim. Çünki pis vəziyyətdəyim, səhət düşmüşdüm bura, yuxusuzluqdan, qafqara yanıb çox bir pislik almışdım və məndə çox bir vəziyyət var idi. Yəni hərçənd də orada o işlərin başında duran, yəni mən tanımırdım çünki diviziyada böyük diviziya idi. 1500 soldat olan bir 300-500 də zabiti var idi. Yəni o təkətsintə qrupunu, yəni onu rəhmətli Allah verdib bilirdi ki, o Firanovanıyam çünki orada o şəxsən sizi tanışdırıb yoxsa Xeyr, istedilər ki, mənim kim verilsin təqəttə, mən kərdən çıxandan sonra verilsin təqəttə, yəni orada baş təqəttəçi oydu. Yəni onun rəhbərliyi ilə keçiriləcəydi mənim təqəttçiliyim. Yəni mənim də onlar da Təhlükəsizlik Nazirliyinə gəldin, o işi ona vermədilər. Və hətta bu işi mən eşitdiyimə görə ondan aldılar. Onun vəzifə səlahiyyətini bu işlərlə bağlı ondan uzaqlaşdırdılar bir neçə günlük neçə aylıqdı. Ya, yəni orada ciddi qarışıdırma yarana bilər. Burada yəni Azərbaycan. Orada biz çox uyduq. Hətta bizim o saldat yolunda əskər yoldaşlarımız heç kimi heç kim nə çörəyə, çaya, heç bir nahiyədə karola, bütün hər bir şey pozuldu orada. Və qonşu respublikalara da bütün 13 müttəfiq respublikanın hər birinə yazova göstəricilər məktublar getdi. Hər bir yerdə bu tür xəbərlər kontroldu. Bəli, kontroldu olsun ki, burada Azərbaycan da bir eş görüb, yəni Ə, mən ilə gəlir ki, sonradan mən başa düşdüm ki, bunlar elə bilərdilər ki, məsəl üçün də burada Heydər Əliyevin necə əli var və ya da bir istəyi var. Yəni halbuki bizim həmin vaxt Heydər Əliyevlə rəhmət olundandan heç bir əlaqəmiz yox idi belə. Heç, heç rayonla da, evlə də biz o vaxt çətin vaxtdı, telefon yox. Gedib o telefonlar, o kutulara girib danışıdıq evindən aidə bir dəfə, iki dəfə. Yəni imkan olanda bir nəsə bir icazə alanda biz gedib oradan danışıverirdilər, deyirdilər ki, əlb, "Salamatam, yaxşıyam." Yəni bizim heç kimlə əlaqəmiz yox idi. Burada bunu dongey endirənlər hansı formada dongey endirir? Yəni mənim onda Təbii ki, onlar ə, o zaman olmuyor. O mən şərtdə olmuşam. Rusiyası siyasi rejimi bütün hallarda həmin təzyiqləri artırmaqdan ötrü, eyni zamanda Heydər Əliyevi o proseslərdən kənarlaşdırmaqdan ötrü, təbii ki, onlar məhz bu faktorlardan istifadə eləyəcəydilər. Onlar dongey öz əməllərini, öz cinayətlərini dongey endirməyə çalışacaqdılar. Və sonrakı mərhələdə hansı ki, siz o həbs olundunuz, orada işkənçalara məruz qaldınız. Ondan sonra sizi sorğu-sual elədilər. Sonrakı artıq sizi hərbi hissiyəcə qaytardılar. Belə deyək də, artıq xidmət yerinizə qaytardılar. Ondan sonraki proseslər hansı istiqamətə cərayan elədi? Ondan sonra məşhur diviziyada birbaşa məndə bağlı nəzarətə qoymuşdular. Yəni mənim rotamda olan Zampalet var idi, Mayor Maruz. Də hans ki yəni, siyasi işlərdə işlər də bəli, həftədə 2 dəfə gedirdi, naçbu diviziya məruzə eləyirdi. Yəni rotada olan vəziyyətlə, diviziyada olan vəziyyətlə, çünki bilirdi ki, hamı mənim başıma yığışır. İçərədən çıxan gələ mənə, yəni hamı gəlirdi mənə göstəriş verirdim. Yəni uşaqlarına, yəni başçılıq edirdim ki, yəni əlinizi tərpətməyin də, yəni bizi burada qıra bilərlər, bizə don geyindirərlər, bizi burada pis yerə sata bilərlər, çoxumuzu həbs edə bilərlər. Artıq həqiqət gördüm ki, ucaq, mənə qarşı həqiqətən artıq təhdidlər, nəzarətlər, yəni belə biləşdir, məsəl üçün məni çox ə, elə bir günəçin necədir? Kamera altında saxlayırlar. Marsbu diviziyanı çağırırlar, çağırora zampareti oradan komandodan çağırırlar. Yəni axırda bunlar mən getdiyim 24 ay xidmət etməyim, dekabrda getdim, sentyabrda gəldim, oktyabrda əvvəlləri gəldim, 11-i gəldim mən. Getdiyimdən də mən iki gün qabaq Mən 2 ay qabaq buraxdılar bunlar məni ki, bu çıxsın, getsin. Mən gedəndən də sonra bütün o Azərbaycanlıları başqalar indi getdilər. Şəxsən keçən dəfə Mahir var idi, o 1 il altı xidmət eləmişdi. Artıq ödəyə bilmədi məndən sonraki. Da siz qısın qlavarınız getdi də. Deməli ondan sonra da Azərbaycanlılara bunlar təziqlər indi. Bəli, təziqlər eləmişdə, onlara yarayam çıxıram, qaçıq gəlmişdirlər məndən sonra. Gəldilər burda sonra da hamısı hələ nəslə aldı. Necə mənim kimi getdilər, döyüşdülər, hamısı tankist olan tank. Tanko batalyonu. Hələ sahə üzrə getdilər. Hər sahə üzrə getdib xidmətini davam elətdilər. Hamısı da qayıtdı evlərin altına. İndi Allah rəhmətərsiz şəhid olanlar da oldu, yaralananlar da oldu. Hətta mən e, oradan gələndən sonra mən o hadisəni orada törədə bilən insan gəlib bu da kol divində mən gizlənə bilməzdim. Mən getdim Tərtərvan komandlığında Məhəmməd Əsədovun vaxtında, rəhmətli Məhəmməd Əsədovun vaxtında mən ölümə qol çəkdim. Özüm könüllü girdim. Tərtər rayon polisi şöbəsində o vaxt hərbi ordu yox idi. Mən orada getdim, könüllü döyüşdüm və hətta Xankəndiyə də belə bu gün o şəhidlərimizin qan tökülən Xankəndiyə, Qarabağə mənim də qanım tökülüb ora. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün qazilərimizə can sağlığı versin. Bütün veteranlarımıza ömür versin. Veteranlar da bilirsiniz ki, iki canlıda yaracan bir alam budur. Çünki bunlar məyit görən mənim kimi, nə bilim davada olan, müharibədə olan, top səçitdən qamtu zuyalan. Yəni bu günlərimdə hamımız birlikdə çalışmalıyıq ki, bu çətin mə məqamdan, bu respublikalar arasında çətin bir riyefdə yaşayırıq. Bu Qarabağın bu günləri bu bərpasıdır. Müəyyən-bəyan işlər var. Biz bütün hallarda səbirli mi? olmalıyıq. Ali başqa məndən yəqin ki, veteran olmuşuq. Üçün. Bundan sonra da onun birliyi qorumaqla, o milli biliyə nail olmaqla, digər ə, artıq xırda səviyyəyə gəlmiş problemlərimizi həll edəcək. Amma mənim üçün maraqlıdır. Bir məqam artıq proqramımız da sona yaxınlaşır. Sizə orada qa sizə qarşı törədilmiş işgəncələr təbii ki, sizin sağlamlığınıza, fiziki imkanlarınıza çox ciddi şəkildə təsir elədi. Siz vurğuladınız ki, neçə günlərdir də xlooruqsu da saxlanmısınız. Eyni zamanda ə, sizə qarşı ağ işgəncələr verilirlər, zor tətbiq eləyiblər, həmçinin psixoloji baskılar var burada təbii ki, onlar o psixoloji asklarda ediliblər. Ondan sonra, yəni artıq o xidmətdən ki də tez buraxıldınızsınız ki, bunu burdan uzaqlaşdıra çıxıb getsən, sonra bu da yenidən hansısa bir e, qarşıdurmalar baş qaldırmasın. Sonradan o aldığınız işgəncələr sizin səhhətinizdə nə kimi təsir göstərdi. Bu rəqəmlər hal-hazırda mən sinir xəstəsiyəm, nevroz xəstəsiyəm. Yəni mən e, 27.9-a kalendarla mən xidmət elədim polisdə, polis məmuruyam. Yəni o həmin otramalar mənə imkan vermədi ki, mən yenidən onu davam edim, çünki polis işi şərəfli peşədir, ağır işdir, gecə bunu yuxusuz qalmaq var, vaxtsız trivolqası var. Yəni sorudan çıxdım öz könüllü rap öz raportumdan çıxdım pensiyaya. Bu gün mənə əziyyət verir, ağrı verir. Yəni mən də Xankəndi doğuşan istiqamətində o vaxta qərar vermişəm. Özü də mənə dəyən cümlə sinirdən dəyifti. Yəni bu gün mənə də həmin mən bu müharibədən çox mənə ən çox əziyyət verən Rusiyada 20 -si yanvarla bağlı olan halal halal xoş olsun. Mən 10 dəfə nə ilə bil görəs ölüftirmişəm orada. 19 yaşında bir uşaq uşağın üstünə o boyda Rusiya imperiyası, bütün təhrikəsizliyi, Nachbot diviziyası, təlim tərbiyə işləri üzr olanlar, generallar 19 yaşında uşağın üstünə Bu boyda məsəl üçün respublikanın o rəhbərliyi təhlükəsizlik gələr, orada xlorsuzsa saxla, hər bir çağıra bir yerdə izahat ala. Təbii ki, sizə Bundan qarşı döyük, olan, sizə qarşı olan hərəkətlər həm də o mənada ə, daha çox plana çıxıb ki, digər azərbaycanlıların da gözü qırılsın, onlar həm də etiraz səslərini ucaltmasınlar. Bəli, Təbii ki, ata yox, ana üzərinizdə. yox, qardaş yox, qohum yox, millət yox. Millət dövlət dövlətə hələ onda qurulmamışdı. Bəli. Yəni bu çətin bir vəziyyətdə 19 yaşında Rus imperiyasına da o hərəkəti eləmək bu hər insana qismət olun və hər adam ürəyi deyil. Və onlar da gəlib orada mənə o stamları, o zülmətləri, o zillətləri verdilər. Mən də onlara qarşı o kimlərəsə qarşı nəsə eləmişdim ki mənə qarşı o hərəkətlər. Məndə efirdə də deyə bilmirəm özü elədiklərimi. Yəni mənim başımda olan uşaqlarla birlikdə mən onu təkbaşına eləmədim. Göstərişi mən verdim. Çünki orada hamı bilir, orada millət başçısı olur Rusiyada. O diviziyada 370 Azərbaycanlıların millət başçısı mən idim və diviziyada bizim əlimizdə idi. O 1500 soldat bizim qarşımızda ça çıxarda bilmirdilər. Və o boyda imperiya Yazovun göstərişi ilə mən sənayətkar Yazov 20 il vaxtının səsinin bilavasitə minnətdarlığımı bildirirəm. İnqilab müəllim, sizin rəhbərliyə minnətdarlığımı bildirirəm. Siz sağ olun. El televiziyasına minnətdarlığımı bildirirəm. Ona görə ki sizdən başqa heç bir jurnalist 3 ildir bu verlişlər gedir. TikTok-larda var, hər bir yerdə var. Bir jurnalist, bir mukhbir çağırıb demir ki, sən belə bişləri görmüsən. Mən incimirəm onlardan. Onlar nəvəzinə özünüzə götürməyin. Onlar nəvəzinə İlham Əliyev Avropiya cavab verdi. Bütün dünya cavab verdi. Həm döyüşdü Ali Başkomandan kimi, həm bütün dünyaya onlar əvəzinə imkan. Bir gəlib demir ki, Əilqərəliyev, gəl görək sənin başına bu işlər niyə gəlibdir. Əsindən Ütərqan əsər savaşında bax sizin kimi başına bu hadisələr gəlmiş insanların ə danışıqları çox önəmlidir. Çünki biz deyirik ki, rus vəhşiliyini, erməni vəhşiliyini dünyaya çatdırmalıyıq. Və bu günlərə yeni gəlis canlı şahidliyiz və canlı bəli. şahid kimi də bu gün sizin kimi müxtəlif vaxtlarda o başına oyunlar gətirilmiş, təziqlərə məruz qalmış, o rus, erməni işgəncəsini görmüş, o vandallığı görmüş adamları biz real şəkildə bu gün çıxarmalıyıq və dünyaya göstərməliyik ki, Rusiyası rejiminin Bəli. mahiyyəti nədən ibarətdir? Erməni siyasi rejiminin mahiyyəti nədən ibarətdir? Bunlar heç vaxt bəşəriyyətə bəşəri dəyər, insanlıq verə bilməzlər. Bunlar həmişə imperialis düşüncədə olublar. Bunlar həmişə vandallıq törədiblər. Bunlar həmişə qətillər törədiblər. Bunlar soyl qırımlar törədiblər. Bunlar başqa xalqların hüquq və azadlıqlarına ayaqlar altına atıblar. Onların suverenliyini boğmağa çalışıblar. Biz bunu göstərməliyik və təbii ki, nə qədər ki, Tanrı sizə uzun ömür, can sağlığı versin. Sizin kimi o hadisələrin şahidi olan o canlı Bugünkü sağdı o insanlar, o insanların hə. real şəkildə, bəli, biz dünyaya göstərməliyik. Hətta deyək ki, sizin e, kimilərinin çıxışları təkcə Azərbaycan dilində səslənməməliydi. O müxtəlif dillərə tərcümə olunmalıdı, onlar mütləq çatdırılmalıdı, rus dilində də, ingilis dilində də, başqa dillərdə də ki, bax, Azərbaycan hər zaman belə təpkilərlən öz üzəgə qalır. Mən xahiş edirəm, mən çox hörmətli prezidentimiz, Ali Baş Komandan İlham Əliyevə minnətdarlığımı bildirirəm və bir Rusiyanın Rusiyada öz xalqı üçün, milləti üçün canından keçmiş bir Azərbaycan oğlu kimi, Qarabağda yaralanmış, canından keçmiş bir Azərbaycan oğlu kimi mən xahiş eləyirəm bunu hansı səhifələrə yəni qoyulacaqsa qoyulsun. Prezident bir xahişim var prezidentdən. Mən 34 il 4 gündən çıxmışam təqribən. Mən heç instəmirəm. Mən bir şey istəyirəm prezidentimizdən. 27 sentyabrı 31 dekabr Azərbaycanlar həbrənlik gününə yerini dəyişdirmək sərancam versin. Çünki Azərbaycan xalqı 27 sentyabrda həm süpür gecsində, körpəsində, ağ saqqalıda, ağ birçəyidə, döyücüsüdə 27 sentyabrda həmrəy olubdu. Bizim həmrəy günümüzü 27 sentyabrdan salıq 31 dekabr Əlbəttə mənim 31 dekabrda bizim həmrəyliyimiz, amma sizin fikrinizə o baxımdan katılıram ki, həqiqətən də biz 27 sentyabrda bu hüdudlar daxilində, bu sərhədlər daxilində ən böyük həmrəyliyimizi ortaya vurduq, bəli. 27 sentyabr bizim Azərbaycanın həmrəyliyidir. Azərbaycan 31 hərəmi. dekabrda dünya azərbaycanlılarının həmrəyliyidir. Mən xahiş edirəm, mən heç istəmirəm. Mən ə, artıq mən babayam, mənim nəvəm var. Yəni mənim 53 yaşım var və bir də e, mənim bu danışıqlarıma yəni tam başımla və dilimlə cavab deyə ona görə ki xahiş elirəm yazsınlar kompüter əsərdir. Yazsınlar, Zaten Osuyanın Müdafiə Nazirliyi, Rusiya arxivlərində hamısı saxlanılır. Rusiyanın Müdafiə Naziri arxivində yazsınlar, görsünlər, orada mənim izahatım da var, oradan Milli Təhlükəsiz Nazirin polkovidlərinin Moskvadan Ulan ve şəhərinə gəldilmiş komandirovkaları da var. Da orada mənim izahatlarım var, orada mənim haqqımda qərarlar var, Rusiyanın Müdafiə Nazirinin arxivində. Və mənim adım, familiyam ordadır. Bir millətçi, bir şovinist, bir qətin millətçi bir Azərbaycanlı kimi mənim adım, familiyam ordadır. Xahiş edirəm, kompüter əsirdir. Mən nə danışdığıma, mən tam cavablayan, başımla cavab deyim. Orda onların komandirovkası da var. 15-18 günlü komandirovkası var. Militär Köçəsi Naziri Moskvadan 4 dənə polkovnikin, polkovnenntin Oraya gəlmə komandroşka, ora qədər var. Millət türkçüsü orada müdafiənin ağzına rəhimdəm də. Xahiş edirəm yazsınlar, görsünlər ki, mən nələr etmişəm xalqım üçün, millətim üçün, gələcəyimiz üçün, körpələrimiz üçün. Mən sizən çox arctıcıdada xahiş eləyirəm. Mən sizə uzun ömür, can sağlığı arzuluyuram. Komandan rəhbərlərinə bir də sağ ol. Uzun ömür, can sağlığı arzuluyuram. Yəni mən hər bir dediyim sözüm arxasındayam, yoxlaya da bilərlər. Mən bir də deyirəm Bu jurnalistlər, bəziləri var, TikTok hesabına çıxıb orada burda nəsə yığma, səs yığmaqla məşğul olmasınlar. Gəlsinlər mənim kimi. Real hadisələrə, insanları tapsınlar, gətsinlər şəhid ailələrinin evinə çıxsınlar. Çox hörmətli ali baş komandanımız göstərişlər verib, ali şəhid ailələrlə bağlı, veteranlarla bağlı, qazilərlə bağlı, gətsinlər bunların həyatları ilə bir maraqlansınlar ki, görək bunlar prezens verdiyi sərəncəm bunlar yerinə yetirilir yox yetirilmir də bu gün gəlsində mən hamısını dəvət elirəm. Mən Xoral TV-yə də dəvət edə bilmişəm. Səngə TV-də də dəvət tutan almışam mən. Xəbər vermişəm. Deyirlər ki, gəl ora mən bu günlər gəlmişəm bura. Mən siz mənə qtarı tapmışsınız. Allah canınız sağ, sağ olasın. Mən bu günlərdə yenə də sizə öz minnətdarlığımı bildirirəm. Sizə can sağlığı, uzun ömür arzuluyuram. Siz sizə böyük hörmətim var. Qalan rəhbərliyinə Sizin müdiriyyətə çox böyük hörmətim var. Sağ olup, siz sağ olun. Çalanı da çatdırarsınız, sağ olun. Yəni hər bir dediyim sözündə arxasındayam. Mən xahiş eləyirəm ki, 27 sentyabr haqqında çünki orada mənim gözüm qavan. Hətta mən çox hörmətli Vilayət Heyəti Əlmazov cənab nazirə məktub yazdım ki, mən yenidən bu mənfurlarla döyüşmək istəyirəm. Baxma təqaütdə, baxmayın ki, tə mən təqaütdəyəm. Mən yenə də Vilayət cənab Qocçu hörməti nazirimiz Vilayət Əlmazova müraciət etdim hörmətli nazirimiz, də lazım olsa sizi dəvət eləyəcəyik. Yəni mənim bu gündə nəsə ola bilərsə, bu gün bu çətin bir düzümdə yenə də mən yenə hazıram bir veteran kimi, bir veteran döyüşçü kimi. Çünki gənclərin yanında bir ağsaqqal olanda o vaxtı bizdən yaşda böyük döyüşçülər var idi. Onların yanında bir ağsaqqal bir ağsaqqal görəndə biz ona görə deyirik ki, yanımıza bir yaşda böyük adam var. Yəni o da insanın ruhlandırır. Əziz müəllim, biz sizə uzun ömür, can sağlığı arzulayırıq və arzulayırıq ki, Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması baxımından sizin kimi canlı şahidlərimizlə biz əlaqələrimizi daha çox genişləndirək. Əslində zətn üzr istəyirəm, Azərbaycan mediasının bu gün qarşısında duran əsas vəzifələrindən biri odur ki, biz döyüşü sahədə qazanmışıq, meydanda qazanmışıq. İndi döyüşümüz informasiya məkanında gedir və biz bu gün o informasiya məkanında da döyüşü qazanmalıyıq. O savaşımızı orada da aparmalıyıq. Üzdə təkcə bizim informasiya məkanındakı savaşımız təhcirmənlərə qarşı deyil. Fransa qarşı, işğalçı və imperialist Əli. Rusiya qarşı, imperialist Amerika qarşı, eyni zamanda Ermənləri dəstəkləyən digər ölkələrə qarşı və təbii ki, bizim güneyimizdə olan və hər an bizim e, ayağımızın pütrəməsini gözləyən faşmoulla rejimə qarşı bütün onlarda biz bu informasiya məkanında aktiv şəkildə çalışmalıyıq. Sizin kimi canlı şahidlərin dilindən bu həqiqətləri dünyaya çatdırmalıyıq. Çox sağ olun gəldiniz sağ olun. E, və e, bu gün bizim gənclərimizə örnək olan e, bir şəxs kimi biz sizi də ekranlardan bizim izləyicilərimizə e, təqdim etməyə özümüzə boş hesab edirik baxımdan ki, siz həmişə 20 yanvar hadisələrinə görə o zamankı qanunlu Rusiya tərəfindən, Rusiya siyasi rejimi tərəfindən təzyiqlərə məruz qalmısınız. Azərbaycan haqqsını urcaqtmısınız orada. Bütün hallarda Azərbaycan adına, Azərbaycana yönəlik həm nöqətliyəma etiraz edən insanlardan biri olmuşuz. Dəyərlilər izləyicilər diqqətinizə çatdırım ki, bizim qonağımız təqaiddə olan polis mayoru, 1-ci Qarabağ savaşının iştirakçısı, qazisi eyni zamanda 20 yanvar hadisələrinə görə qanlı Sovet Rusiyası rejimi tərəfindən təzyiqlərə məruz qalmış, işgencələrə məruz qalmış İlqar Əliyev idi. Bəli. Bu canlı şahidin dilindən biz Sovet Rusiyasının, Rusiya siyasi rejiminin Azərbaycanə qarşı törətdiyi bəşəri cinayətin yalnız bir hissəsinə nəzər salmağa çalışdıq. Reallıq isə ondan ibarətdir ki, bu gün Azərbaycanın yerləşdiyi coğrafiya sözün əsl mənasında bütün dünyanın diklat mərkəzindədir. Dünya ölkələri çaynağını hazır vəziyyətdə tutub məs bizim üzərimizə o baskıları davam etdirməkdən ötürü. Biz yalnız özümüzə və bir də Azərbaycanla eyni qanın, eyni genin daşıyıcısı olan qardaş Türkiyəyə güvənməliyik. Qalan bütün ölkələr sözdə bizim dostumuz ola bilər, sözdə bizim qoşumuz ola bilər, sözdə bizim müttəfiqimiz ola bilər, ancaq əməldə isə onlar heç vaxt güclü və bütün Azərbaycanı görmək arzusunda değillər. Biz Qarabağ Azərbaycanlı deyib torpaqlarımızı işğaldan azad elədik, suverenliyimizi bərpa elədik və təbii Qulqar müəllimin də vaxtilə döyüşdüyü o ərazilərin azadlığına şahidlik elədik. İndi isə bizim qarşımızda çox böyük strateji bir hədəf var. Biz Qarabağ Azərbaycanlı ideyasını həm də Qarabağ bütün Azərbaycan ideyasına çevirməliyik. Eyni zamanda böyük Turanın qurulması istiqamətində də bütün imkanlarımızı səfərbər etməliyik biz bütün nəsillərimizə formalaşmaqda olan gənclərə də məsbub ideoloji, siyasi konsepsiyanı mütləq aşılamalıyıq. Artıq bizə ayrılan vaxt sona çatdı. Növbəti iş həftəsində görüşmək ümidi ilə sağlıqla qalın.